8 aylık layihə çərçivəsində birgə işçi qrupu yaratdı və davamlı görüşlər keçirdi. Həmçinin Colorado Universiteti nəzdində fəaliyyət göstərən PET Interaktiv Simulasiya platformasının rəhbərliyi ilə tərəfdaşlıq görüşləri keçirdi və əməkdaşlıq quruldu. Bu istiqamətdə fəaliyyətlərin genişləndirilməsi üçün memorandum imzalanması gözlənilir. Layihə çərçivəsində PET platforması 100-dən çox interaktiv simulasiyalar və simulasiyalardan istifadə qaydalarını izah edən 100-ə yaxın müəllim tövsiyələri Azərbaycan dilinə tərcümə edilmişdir. Qeyd olunan müəllim tövsiyələri platformada Azərbaycan dilindən başqa digər dillərdə mövcud deyildir. Onu da qeyd edim ki, platformadan istifadə ilə bağlı təbliğat videosu hazırlanmış və platformanın təbliğatı aparılmış. Buna yanaşı, 6 məktəbdə PET platformasını istifadə edilməklə interaktiv dərslər keçirilmişdir. Təbiət elmlərinin tədrisi zamanı Azərbaycan məktəblərində bəzi canlı laboratoriyalarda təhlükənin olması təbiət fənlərində tədrisi zamanı bəzi çətinliklər yaradırdır. Biz bunun yollarını axtararkən PET platforması ilə tanış olduq və düşündük ki, PET platformasını Azərbaycan dilinə tərcümə edərək məktəblərdə onun adaptasiyasını təşkil edə bilərik. Optikanın linzalar bölməsini öyrənərkən dərsdə bunu lövhə üzərində öyrənmək o qədər də əlverişli olmur. Çünki şüaları düzgün qeyd edə bilmirik. Lakin bu platforma sayəsində bizdə düzgün təsəvvür də formalaşdığına görə daha əlverişli olur. Bəzi mövzular bu platformada daha əyləncəli oyunlar şəklində təşkil olunub. Bunu dərslərdə istifadə edəndə şagirdlər üçün daha da maraqlı gəlir və şagirdlərin fənnə və dərsə olan marağını daha da artırır. Fizika fənnini öyrənən zaman bizə nəzəri biliklər kifayət etmir və bunun üçün bizə fizika laboratoriya lazımdır. Və fizika laboratoriyası biz evə daşıya bilmirik. Gördüyünüz bu platforma nəticəsində uşaqlar istənilən zaman, istənilən yerdə fizikanın istənilən mövzusunu rahat, gözəl və şəkildə mənimsəyə bilər.